Abone olun, like edin, rəy yazın, video linkini paylaşın. Sağ olun. Salam, 8-ci sinif kimya 2-ci hissədən səhifə 29-da ümumiləşdirici tapşırıqlara baxırıq. Demir ki, sulfidin yanması saf dəmirin alınmasının başlanğıc proseslərindən biridir. Yanma reaksiyası üçün vacib olan yanma üsbüzağının digər elementlərini qeyd edin. Deməli, oksigen lazımdır bizə. Yanma üsbüzağı üçün oksigen lazımdır, istilik lazımdır, yanacaq lazımdır. Sonra B-yə baxaq. B-də isə deyir ki, yanma zamanı dəmir 2 oksid və kükürt dioksid əmələ gəlir. Dəmir 2 oksid formullarını yazmalıyıq. Dəmir 2 valentli olduğu üçün, bu da 2 valentli, oksigen də oksidlər də 2 valentli olur. Ona görə S1-in ayağına heç bir şey düşmür indeksə. Kükürt dioksid deyir. Yəni burada bir dənə kükürt var, 2 dənə oksigen. Oksidləşdirici və oksidləşmə məhsullarını qeyd et. Deməli, yanma prosesini ilə reaksiyanı yazıb, üzərində də bunun oksidləşmə dərəcəsinin dəyişməsinə görə aparsaq, oksigen sıfırdan -2-yə gəlib. Yəni burada oksigen oksidləşdiricidir. Oksidləşmə məhsulu isə hər ikisində gördüyünüz kimi oksigen varsa, biz hər ikisini bunun üzr istəyirəm, oksidləşmə məhsulu deyir. Bu reduksiya məhsullardır hər ikisi. Deməli, burada kükürt -2-dir, dəmir -2-dir. Dəmir dəyişmir oksidləşmə dərəcəsi. Kükürt isə -2-dən -4-ə gəlib. Yəni, burada kükürt -2 reduksiya edicidir, oksidləşmə məhsulu təkcə SO2-dir. Hər ikisi isə bu məhsulların reduksiya məhsulu olacaqdır. İkinci, oksidləşmə və reduksiya proseslərini müəyyən et. Deməli, oksidləşməyə uğrayan nədir? Reduksiya edici. Reduksiya edici neyinirdi? Elektron verir. Deməli, maqnezium sıfırdan -2-yə gəlib, elektron verib və proses oksidləşmədir. Birinci budur. Xrom sıfırdan -3-ə gəlib, elektron verib, reduksiya edicidir, prosesin adı olur oksidləşmə. Xlor sıfırdan -yə gəlib. Bu elektron alıb oksidləşdiricidir. Burada prosesin adı olur reduksiya. Və oksigen sıfırdan -2-yə gəlib. Bu da elektron alıb. Oksigen burada oksidləşdiricidir. Prosesin adı reduksiyadır. Üçüncü suala baxaq. Hidrogen qazı avtomobil yanacağı kimi gələcəyin yaşıl enerji mənbələrindən biri hesab olunur. Bu zaman istifadə edilən digər başlanğıc maddə havadır. Havanın tərkibində yanmanı təmin edən maddə hansıdır deyirsə, oksigendir. Yanmaya kömək edir. Hidrogenin yanma reaksiya tənliyi necədir? Hidrogenin yanma tənliyi oksigen alınması, yəni oksigenlə reaksiyasıdır və suyun alınmasıdır. Əmsallaşdırdıq. Bu reaksiyada oksidləşdirici və oksidləşmə məhsulunu müəyyən et. Oksidləşdirici oksigendir, sıfırdan -2-yə gəlib. O2 oksidləşdiricidir. Qısa şəkildə yazaq. Oksidləşmə məhsulu, burada elə bir dənə məhsul var. O da həm reduksiya məhsuludur, həm də ki, oksidləşmə məhsuludur. Oksidləşmə məhsulu deyəndə əslində burada deməli hidrogen sıfırdan -1-ə gəlib və reduksiya edicidir. Məhsul isə olur reduksiya məhsulu. Tapşırıqları tamamla deyir, verilmiş reaksiyaları söz tənliyi ilə ifadə et. Söz tənliyini yazaq. Deməli, birincidə baxaq A-da. Bunun formulu necə olacaq? Daha doğrusu formulu verib, adı necə olacaq? Qurğuşun dəyişkən valentlidir. Buraya yazıq qurğuşun adı olacaq. Qurğuşun 2 oksid 2 valentli olduğu üçün üstə gəl hidrogen qazı alınır qurğuşun və su. Su əvəzinə dihidrogen monoksid də yaza bilərsiniz. Burada sığmadığı üçün mən yazdığım şifahi şəkildə deyirəm. B-yə baxaq. Burada xrom 3 valentli oksididir. Xrom 3 oksid, üstə gəl karbon, bərabərdir. Xrom, üstə gəl karbon dioksid.
və yaxud da bunun digər adda, tarixi adda karbon qazıdır, yaza bilərsiniz, fərqi yoxdur. Deməli, C bəndə baxaq. Fosfor, üstəgəl oksigen alınır difosfor, pentaoksid. Difosfor niyə? Çünki 2 dənə fosfor var. Penta niyə? Çünki 5 dənə oksigen var. Sonra D-yə baxaq. Hidrogen sulfid və yaxud da bunun sulfid turşusu, hidrogen sulfid daha doğru olar. Hidrogen sulfid üstəgəl oksigen alınır su, üstəgəl kükürt dioksid. Reaksiyalarda oksidləşdiricilər müəyyən et. Hə, burada deyir, deməli, davamıdır. A-nı yazdıq, indi bunun B bəndəki suallarına baxaq. Oksidləşdirici hidrogen burada deməli, sıfırdan müsbət 1-ə gəlir. Bu reduksiya edicidir. Qurğuşun deməli, burada müsbət 2-dən gəlib 0-a elektron alıb. Burada oksidləşdirici qurğuşun müsbət 2 olandır. B-yə baxaq. Karbon 0-dan gəlib müsbət 4-ə. Bu reduksiya edicidir. Xrom isə müsbət 3-dən 0-a gəlib. Yəni, xrom 2O3-dəki xrom müsbət 3 ionu olur oksidləşdirici. Sonra C-yə baxaq. Oksigen 0-dan -2-yə gəlib. Burada elə oksigenin özü oksidləşdiricidir. D-də də həmçinin oksigen 0-dan -2-yə gəlib. Oksigen burada da oksidləşdiricidir. Verilmiş reaksiyalardan yanma reaksiyaları təyin et və cavabını əsaslandır. Yanma reaksiyaları oksigenlə gedən reaksiyalardır. Yəni C ilə D. C və D. Burada yaza bilərik. Oksigen yanmaya kömək edən qazdır. Deməli, maddələrin oksigenlə reaksiyası yanmadır. Burada fosfor və hidrogen sulfidin oksigenində yanma reaksiyalarıdır. Amma ki, bütün deməli oksigen reaksiyaları yanma reaksiyası deyil, istisna olaraq azotun oksigenlə reaksiyası. İstisnalarıma qaydanı pozmur. Deməli, bizə reaksiya verib 5-də. Tapşırıqlar tamamla deyir. Başlanğıc maddə olan oksidin adı. Başlanğıc maddədə oksid nədir? Manqan O2. Bunun adı manqan 4 oksid olacaq. Manqan çünki burada 4 valentlidir. Reaksiya məhsulu olan oksidin adı. Bu su da yaza bilərsiniz tarixi ad kimi və yaxud da dihidrogen monooksid. D2 deməkdir, mono da 1. Oksidaşma dərəcəsi dəyişməyən elementlər. Deməli, burada oksidaşma dərəcəsi dəyişməyən oksigendir və hidrogendir. Oksigen və hidrogen. Reduksiya edici. Deməli, xlor -1-dən 0-a gəlib və elektron verib. Burada reduksiya edici H xlordakı -1 deməli, oksidaşma dərəcəsi olan xlordur. Verilmiş maddələrin tərkibində metalların oksidlərinin formullarını tərtib et və adlandır. Nə deyir? Metalların oksidlərinin. Biz burada kalium yodid görürük. Burada kaliumdur metal, oksidi isə belə olacaq. Xrom burada metaldır. Xrom nəsə, xrom O da ola bilər. Xrom 2O3 də ola bilər. Xrom O3 də ola bilər. Burada üçüncüdə sinkli metal, sink oksid birdən olacaq. Burada 3 valentlidir bu. Deməli, belə yaza bilər 3 valentli olduğu üçün. Burada nikeldir. Nikel 2 valentlidir. Bəlkə burada xromda valentliyinə görə mi yazmalıydıq? Valentliyi burada məsələn 6-dır. 6-ya uyğun budur. Xrom O3 bunu qeyd edə bilərik təkcə. Amma digər oksidlər də var. İndi burada tərkibdəki metala görə tərkibdəki valentliyə uyğun olaraq belə də deyə bilərdim. Deməli, burada deməli nikel 2 valentlidir. Rubidium isə 1 valentlidir. Formada yazıb adlarını da yazırıq. Kalium sabit valentli olduğu üçün valentliyin vurğulamırıq. Burada olacaq kalium oksid. Xrom dəyişkən valentlidir. 3 oksidi var. Xrom 2 oksid, xrom 3 oksid. İndi burada 6 valentlisini qeyd eləmişdik.
maddənin tərkibində. Ona görə xrom 6 oksid yazaq biz də bura. O birislər də yaza bilərsə əlbəttə. Sink də sabit valentlidir. Sink oksid olacaq, oksidin adı. Deməli, skandium 3 oksid olacaq. Nikel 2 oksid və rubidium sabit valentlidir. Kalium kimi qələvi metaldır. Rubidium oksid. Abone olun, like edin, rəy yazın, video linkini paylaşın. Sağ olun. Burada çox istifadə eləmədiyimiz skandiyumdur. Bir də ki, nikeldir. Nikel 2-3 valentli ola bilir, amma skandiyum 2 də ola bilir bəzən. Amma qeyri-sabit olur. Yəni, əsas olaraq elə 3 valentli birləşmələr olur. Ona görə burada valentliyi qeyd eləməyin, sabit valentli kimi qəbul edək. Skandiyum deməli oksid olacaq. Nikel isə 2 oksid olacaq, çünki 3 valentli birləşmələr də vardır. 7-yə baxaq. İfadələrin düzgün və ya səhv olduğunu müəyyən et. Elektron verən maddə reduksiya edicidir. Bəli, LR elektron verən reduksiya edicidir. Oksidləşən maddə elektronu qəbul edir. Xeyr. Deməli, reduksiya edici elektron verir, yəni verəndir. Elektronu qəbul edən yox, bu elektronu itirəndir oksidləşən. Sonra glukozadan enerji əldə edilməsi oksidləşmə reduksiya reaksiyasıdır. Bəli, burada yəni dəstalda oksigen vardır reaksiyada, oksidləşmə reduksiya reaksiyasıdır. Düzdür, oksigenin iştirakında baş verən bütün yanma reaksiyaları oksidləşmə reduksiya reaksiyalarıdır. Əlbəttə ki, burada oksigen bəsit haldadır. Nə demişdik? Bəsit halda bir maddə vardırsa, mütləq ki, oksidləşmə reduksiya reaksiyasıdır. Oksidləşmə reduksiya reaksiyalarında oksidləşən və reduksiya olunan maddələr həmişə müxtəlif olur. Bu yanlışdır. Buna X deyək. Yəni, orada eyni maddə ola bilər. Oksidləşən və reduksiya olunan maddələr həmişə müxtəlif olur desə, səhvdir. Element olaraq da fərqli ola bilər. Məsələn, kalium NO3. Qarşılanır kalium NO3 üstəgəl O2. Gəldi bu sıfıra. Burada müsbət 5-dir, gəldi müsbət 4-ə. Burada baxın, bu eyni maddə həm oksidləşir, həm də reduksiya olunur. Bu kalium NO2 müsbət 5-dən deməli müsbət 4-ə gəlib. Bu olur deməli reduksiya məhsulu, bu isə oksidləşmə məhsulu. Və burada deməli eyni bir maddənin içərisində deməli azot oksidləşdiricidir, oksigen isə reduksiya edicidir və yaxud da xlor üstəgəl H2O alınır H xlor, üstəgəl H xlor O sıfırdır, gəldi mənfi 1-ə və burada da müsbət 1-ə. Yəni, gördüyünüz kimi, bu həm elektron alır, həm də elektron verir, bu vəziyyətə gəlir. Eyni bir maddə oldu, deməli, həm oksidləşən, həm də reduksiya olunur. 8-ə baxaq. Oksidləri adlandır və ya formullarını tərtib et. İndi baxaq, görək nə edilirsə ona uyğun. Məsələn, burada birinci siyahıda adları verib, biz formullarını tərtib eləyək. Xrom 2 oksid, diazot, 2 dənə azot var, 3 dənə oksigen. Kalium oksid, kalium 1 valentlidir, kalium 2 kükürt dioksid, SO2. Rubidium oksid, rubidium 1 valentlidir. Dihidrogen monoksid, bu isə bildiyiniz su. Burada nə olacaq? Mis 1 oksid, deməli diazot, pentaoksid, burada olacaq barium oksid, burada olacaq manqan 4 oksid, burada olacaq kükürt trioksid, burada isə silisium dioksid olacaq. 9-a baxaq. Şəkildə təsvir edilən təcrübələr kimi şam ərdilərək
Qabın ortasına yapışdırılır. Qabın içinə su doldurduqdan sonra şam yandırılır. Daha sonra isə başqa bir şüşə qabı şamın üstünə tərsinə yerləşdirilir. Şam bir müddət yandıqdan sonra sönür. Bu müddət şüşə qaba tədricən müəyyən miqdarda su dolur. Şamın sönmə səbəbi nədir? Orada artıq oksigen qazının bitməsidir səbəb. Oksigen olmur mühitdə və yanmaya kömək edən qaz yoxdur. Yanma da təbii ki, sönmə hadisəsi baş verəcək, yanma bitir. Təcrübədən sonra şüşə qab qaldırılır və sular qarışır. Həmin su analiz edilərkən tərkibində müəyyən miqdar həll olmuş qaz aşkarlanır. Bu hansı qazdır və necə əmələ gəlir? Deməli, orada əmələ gələn qaz CO2 olacaq və necə əmələ gəlir deyir. Bu şamda ümumiyyətlə nə var? İp var. İpin də tərkibində selluloza var. Həmçinin bunun kənarda parafindir. Parafindir. Bunlar üzvü maddələrdir. Üzvü maddələr də yandıqda CO2 qazı alınır. Burada təkcə CO2 alınmır, sadəcə olaraq su da alınır. Amma orada suda həll olan qaz CO2-dir, ona görə bunu vurğuladıq. Deməli, kimyəvi tənişləri söz tənişləri ilə əvəz elə. Burada deməli nə olacaq? Mis, 2 oksid, üstəgəl karbon, alınır deməli mis, üstəgəl karbon, mono, oksid. Sonra C2H5OH bu etil spirtidir. Etil spirti üstəgəl oksigen qazı. Alınır karbondioksid. Üstəgəl su və yaxud da ki, dihidrogen monoksid yazı bilərsiniz. C-də deməli amonyak. Üstəgəl oksigen qazı artıq bunu bilirsiniz. Burada alınan deməli azot monoksiddir. Üstəgəl su və yaxud da bayaq dediyim kimi dihidrogen monoksid. Azot, yaxşı qızım, azot dioksid. Gətirirəm qızım. Deməli, üzrlü hesab edin, qızım idi danışan. Deməli, burada D bəndində azot dioksid, üstə gəl oksigen qazı yazırsınız yenə, üstə gəl su, alınan nitrat turşusudur. Nitrat turşusu. Buradan bu qədər. Sağ olun, salamat qalın.